WiMAX. Mobil texnologiyalarının son nailiyyətlərindən biri olan internet əsimsiz, geniş zolaqlı çıxışı təmin edən 4-cü nəsil texnologiyasıdır. SAS şəbəkəsinə WiMAX texnologiyasını dəstəkləyən notebook, telefon və modem vasitəsilə daxil olmaq mümkündür. Limitsiz internetdən faydalanın və istədiyiniz qədər musiqi, filmlər və digər iri həcmli fayllar qurğunuza yükləyin. İnternet səhifələri gecikmədən yüklənir. Birləşmə hətta hərəkət edərkən də dəstəklənir. Evdə, işdə, maşında və parkda. Biz WiMAX stolüstü modem haqda danışacağıq. O məlumatı saniyədə 10 megabit sürətlə qəbul edir və saniyədə 3 megabitə dək sürətlə ötürür. Bunun üçün yalnız cərəyana qoşulmaq kifayətdir. Modemi həm evdə, həm işdə istifadə etmək çox rahatdır. Onunla Ethernet vasitəsilə korporativ şəbəkəsi mümkündür. Hər şirkətə internet lazımdır, lakin xətlərin çəkilməsi çox vaxt aparır. SAS WiMAX modemi ilə cəmi 5 dəqiqəyə şirkətinizi geniş zolaqlı internetlə təmin edə bilərsiniz. Şirkətinizin lokal ofislərini korporativ şəbəkəyə asanlıqla birləşdirir və onların aralarında rabitə yaratmağa imkan verir. Yeni mənzilə köçmüsünüz? İnternetdən istifadə etmək üçün stolüstü modemi cərəyana qoşmaq kifayətdir. SAS sizi internetlə təmin edəcək. Həmçinin, SAS sizə USB modem təklif edir. Bu, internetə qoşulmağın ən asan yoludur. Quraşdırılma cəmi 5 dəqiqədir. USB modemi qurğunuza daxil edin və internetə qoşulun. Avtomobildə gedərkən tıxaclarda vaxtınızın maraqlı keçməsi üçün USB modem köməyinizə gələcək. Qoşulma saatda hətta 120 km sürəti ilə dəstəklənir. Siz asanlıqla işgüzar görüşünüzü kafedə təyin edə bilərsiniz. SAS kafedə rahat və sakit şəraitdə işləməyə imkan yaradır. Şəhərdən kənarda internetə qoşulmaqda çətinlik çəkən istifadəçilərə SAS simsiz internet xidmətləri öz həllini təklif edir. Burada sürətli internetə daxil olmaq üçün sadəcə SAS USB modemini qurğunuza qoşmaq kifayətdir. Harda olmağınızdan asılı olmayaraq, SAS 4G sizinlədir.